Cənub bölgəsində işlər 5 ildir ki asanlaşıb. Bu rahatlıq masallı asan həyat kompleksi sayəsində mümkün olub. Bura həm də ölkədə fəaliyyətə başlayan ilk asan həyat kompleksidir. İndiyədək 1 milyon 247 mindən çox vətəndaş müraciəti qeyd alınıb, vətəndaşlara səyyar formada da xidmət göstərilib. Hazırda səyyar asan xidmət Lənkəran şəhərində fəaliyyətini davam etdirir. Qeyd edək ki, ölkəmizdə 21 asan xidmət mərkəzi fəaliyyət göstərir. Onlardan 6-sı Bakı şəhərində, digərləri bölgələrdədir. Bu mərkəzimizdə də dövlət orqanları, özəl şirkət müəssisələrinin 320-dən artıq xidməti təqdim olunur. Bu 5 il müddətində isə Masallı Asan Xidmət Mərkəzində vətəndaşlarımızın 1 milyon 247 mindən artıq müraciəti qeydə alınıb.